Məktəbdən nətər qaçdımsa, sənə özüm ölüm. Ha, bir dənə gözə. Yox. Hə, hə. Alo. Salam papa, necəsən? Denən məktəbdədir, məktəbdədir. Yaxşıyam, çox sağ ol papa, çox sağ ol. Denən də məktəbdədir. Hə, evdəyik bu dəqiqə. Hə. Heç oturub deyir, yanımdadır. Danışırıq. Söhbət edirik. Hə. Yaxşı. Niyə məktəbdə deyil? Bilmirəm. Dedi ki, qaçdı. Hə. Bandım pəncərədən. Gözəl mama zəng vurdu. Mamadısan. Hə, mama. Denən ki, marazinlikdən çıxardım. Yaxşıyam, sən nə deyirsən? Denən marazinlikdən çıxardım toyuğu. Marazinlikdən toyuğu? Çıxartıb. Yo, çıxartmayıb, bir yerdəyik. Yo, deyə buradadır. Kinoya baxacaqdıq. Uca evə gəlirsən? Toyuğu niyə marazinlikdən çıxartmayıb? Biraz kluba gedək birazdan. Kluba? Parkda da gəlirəm sən. Ha, yaxşı onda gözlə. Papa da, hə? Ha, papa da vurur bir dəqiqə. Qulaq as, qulaq as, qulaq as. Hə, papa. Qulaq as mənə. Denən ki, dostum gilə gedəcək, dostum. Yaxşıyam papa, sən nə deyirsən? Dostum gilə işdirsən. Hə. Dostum. Hə, heç oturmuşuq bu dəqiqə. Dostum, hə, dostum. Bekarçılıqdır, hə. Birazdan kluba gedirik. Amer dedi mənə. Adboy verdi. Adboy verdi, o gəlir. Gəlir, yox. Bala, korsan, karsan, de bilək də. Korsan, karsan, de bilək də. Sənin başın qaçır. Xəstəsən sən. Xəstəsən də karsan sən. Eşitmirsən, bayaqdan 1000 dəfə sənə deyirəm. Eşitmirsən sən. Bəs biz kluba getmirdik. Kluba. Get kluba. Oynatsınlar səni orada. Sənin başın qaçır özüm ölüm. Dəlisən sən. Dəlisən də sən dəli. Başın çat. Karsan, korsan de bilək də. Karsan, korsan de bilək.